İlin fəsillərindən asılı olmayaraq, üzümüzün, yəni sifətimizin dərsinə baxdıqda hər zaman biz orada qara nöqtələrlə və ləkələrlə qarşılaşmış oluruq. Bun üçün qara nöqtələri təmizləmək və ləkələri aradan qaldırmaq üçün bir növ bir çox növdə demək olar ki, ıı, kremlər ıı, və ıı, üzü yollasionlar vardır. Lakin mən bu gün hələ sizə o kremlər haqqında danışmaq istəmirəm. Sadəcə olaraq xalq təbabətindən istifadə edərək bu qara nöqtələri, ləkələri aradan kaldıran bir neçə maskadan söhbət açmaq istəyirəm. Bunun üçün bizim bu göstərdiyim kimi limon və 3 yumurta lazımdır. Demək olar ki, hər bir qadının demək mətbəxində ə, özünə lazım olan ə, müəyyən məhsullar vardır və biz bunlardan istifadə edib öz gözəlliyimizi və sağlamlığımızı daha da qoruya bilərik. Demək ki, bizə lazım yumurtanın ağına, sarısının ayrılır. Bəs bizə ancaq yumurtanın ağı bu günlərə lazımdır. Göstərdiyim kimi yumurtanın ağını sarıdan ayırırıq. Mə bizə artıq yumurtanın sarısı lazım deildir. Və limonu kəsir, əlimizlə sıxırıq və yaxud da ki, bir çox soq maşınlarından da istifadə etmək olar. Yalnız bizə burada 2 çay qaşığı limon ə, turşusu, ə, yəni limon suyu lazımdır. Mən göstərdiyim kimi limon sıxır, 2 çay qaşığı, 1 2 çay qaşığı. Deməli 1 ədəd limon taram ağğı və 2 çay qaşığı limon şirəsini qarışdırıb 15 dəqiqə saxadıqdan sonra lazımı qaydada üzümüzə maska etirik. Yəni üzümüzə deyəndə alın, Göz, gözün alt hissəsinə yox, mənim müəyyən ə, şəkildə bunu göstərəcəm. Müəyyən hissəsinə çənə və bir də ki, alça boyun al, alt hissəsinə, boyun alt hissərinə qədər bu maskanı çəkəcəyəm. Siz də bunlardan istifadə edin, yəni, hə, yenə gətirəm hamımız mətbəxində bunlardan vardır. İstifadə edin, Rəhbət təkliflərinizi gözləyirəm. Siz də bu haqlarda bizə yazın. Ə, kanalımıza abunə olun sizdən ayrılmayın sağ olun hələlik